9. forumda demək olar ki 50 ölkədən nümayəndə, yüksək səviyyəli nümayəndə iştirak edir. Bu göstərici bir il bundan əvvəlki göstəricidən xeyli çoxdur. Bu, bizim müzakirələrin cəlb edici olduğunu nümayiş etdirir. Bu, platformaya ehtiyacın olduğunu nümayiş etdirir və çox faydalıdır. Onun çox mühüm praktiki təsiri var. 9-cu Global Bakı Forumunda daha çox ölkədən yüksək səviyyəli nümayəndələrin, siyasi liderlərin, beynəlxalq ekspertlərin, nüfuzlu təşkilatların, təmsilçilərin iştirakı göstərdi ki, Azərbaycanın müzakirə platformasına olan maraq daha da artıb. Siyasi, iqtisadi, humanitar mərkəzə çevrilən ölkəmizin beynəlxalq münasibətlər sistemindəki mövqeyi güclənib. Toplantının gündəliyi, dünyanı gözləyən təhdidlər, təhlükəsizlik məsələləri, yeni çağırışlarla bağlı səslənən fikirlər göstərdi ki, sürətlə dəyişən proseslərə uyğun daha çevik, adekvat addımlar atılmalıdır. Dünyamız siz əvvəl təhlükəsizliklə bağlı təhdidlərlə qarşı-qarşıyadır. Eyni zamanda qonşularımızda baş verən hadisələr, tətbiq edilmiş sanksiyalar, bütün bunlar isə dünyada ərzaq böhranı ilə bağlı ciddi siqnallar verir və 9-cu Bakı forumunda da bu məsələlərin qaldırılması bir daha göstərir ki, Azərbaycan necə ki əvvəlki illərdə olduğu kimi yenə də dünyada təhlükəsizlik və sülhlə bağlı öz çağırışları əvvəlcədən ortaya qoyur və bu təbii ki, Bakı prosesinin əhəmiyyətini və tarixi əhəmiyyətini biraz da artırmaqdadır. Forumda Prezident İlham Əliyevin regionla bağlı səsləndirdiyi fikirlər bölgənin strateji yol xəritəsi idi. Beynəlxalq ictimaiyyətə bir daha aydın oldu ki, Qarabağ münaqişəsi tarixə qovuşub və bölgədə davamlı sülh üçün Azərbaycanın atdığı addımlar qarşılıqlı olmalıdır. Regionun gələcək inkişafı yeni kommunikasiyaların açılmasından, əməkdaşlığın genişləndirilməsinə keçir ki, ölkəmiz bu istiqamətdə konkret iş görür. Zəngəzur dəhlizinin açılması isə regional sülhün fundamental elementlərindəndir. Biz regionda sülhün təhlükəsizliyin və sabitliyin təminatçısı kimi çıxış edirik. Təbii ki, biz regionda sülhü təmin ediriksə, bu təkcə bizim region üçün deyil, ümumilikdə dünya üçün bir sülh təşəbbüsüdür və töhfədir. Ona görə mən düşünürəm ki, burada müzakirə olunan ən ciddi məqamlar məhz Prezident İlham Əliyevin çox qısa və sərt, o cümlədən də konkret şəkildə səsləndirilmiş fikirlərində özünə ehtiva edirdi. Təbii ki, 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycanın formalaşdırdığı yeni reallığın fonunda bu qlobal forumun keçirilməsi bizim siyasi və diplomatik müstəvidəki mübarizəmizə də öz ciddi töhfəsini verəcək. Azərbaycanın keçdiyi uğurlu inkişaf yolu, qazandığı təcrübə, ölkəmizin qüdrətli ordusunun gücü ilə torpaqlarını işğaldan azad etməsi, Avropanın enerji təhlükəsizliyində oynadığı mühüm rol indi dünyanı daha çox maraqlandırır. Forumun finalinin Türk dünyasının manevi başkenti Şuşada gerçekleşmesinin çok büyük manevi anlamı vardır, sembolizmi vardır. Çünkü Şuşa tarih boyunca entelektüel ziyalıların, medeniyetin, edebiyatın, fikrin bir beşiği olmuştur. Dünyanın dört bir yanından gelen entelektüellerin dünyadaki durumları burada müzakere etmesi o bakımdan çok anlamlıdır. Forum iştirakçılarının rəylərində de Azerbaycan'ın işğaldan azad olunan ərazilərində gördüğü sürətli bərpa ve yeniden qurma işleri təqdir edildi. Bu ərazilərin gələcəyinə böyük inam ifadə olundu. Südabə Cahangirli, Məmməd Vəliyev, ASTV Xəbər.